Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində 3 nömrəli məktəbin yanında yerləşən 7 mərtəbəli liftli binanın 4-cü mərtəbəsində yerləşir mənzilimiz, dəyərli izləyicilər. Kompleks parasını ona deyim ki, Bazar Store'un marketin binasıdır, dəyərli izləyicilər, kompleksindədir mənzilimiz. 7 mərtəbəli liftli binanın 4-cü mərtəbəsində yerləşir mənzilimiz, dəyərli izləyicilər. Nəzərə saldım ki, Bakı Sumqayıt yolunun üstüdür. 199 nömrəli marşrut dayanacağı düz kompleksinin yanındadır. Al Market, Rahat Market, Bazar Store, Oba Market kompleksin düz yanındadır. 4 ədəd özəl uşaq bağçası və bütün yaşayış obyektləri, geyim, dükanları, optik, meyvə-tərəvəz mağazinləri də hamısı kompleksin düz yanındadır. Bir sözlə, Xırdalan şəhərinin dəyərli izləyicilər, mərkəz hissələrindədir. Humanitar kollecə 119 nömrəli marşrut dayanacağı yaxındır. Bütün yaşayış obyektlərinin əhatəsindədir. Bakı Sumqayıt yolunun üstüdür. 3 nömrəli məktəbin düz yanında. Bura oldu mənzilimizin sanzura qoşağısı. Mənzilimizin ümumi sahəsi 60 kvadratdır. 2 otaq cadiməş bir mənzildir. Dəyərli izləyicilər, gördüyünüz kimi döşəməsi taxtadır. Polu yəni. Şəxsi yaşayış üçün təmin edilmiş bir mənzildir. Bura oldu mənzilimizin qonaq otağısı, zal studiyadır. Gördüyünüz kimi belə bir mənzildir, dəyərli izləyicilər. Pəncərəsi binanın qarşısına baxır. Qazı su işığı daimidir. Tam yaşayışlı bir binadır, dəyərli izləyicilər, kompleksdir. Qiyməti düşməli bir qiymətdir, variantdır. Ümumi sahəsi 60 kvadrat, 60 bin manat qiymətdir. Alıq-satqını satan şəxs, mənzil sahibi özü edəcək. İnternet xətləri, hamısı mövcuddur, dəyərli izləyicilər. Kanala abunə olub, bəyən şəxsini like etdiyiniz üçün və bizə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Kanala daim olaraq izləyin ki, satışa çıxan yeni mənzil və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Sizin də satışda hər hansı bir daşınmaz anlaşınız varsa, bizimlə əlaqə saxlayıb, satışına vasitə ola bilərik. Bu günlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.